Salam, mən həkim oftalmoloq Əliyeva Kəmalə. Uzun illərdir mənfi nömrələrdən miopam, mənfi nömrələrdən əziyyət çəkirəm, refraksiyon qüsurum var və nömrələrim o qədər də az deyil, mənfi 5,5 nömrələrim vardı və demək olar ki, eynək çıxartdığım zaman həyat mənim üçün təmiz sönürdü. %3, yəni 3 addımdan o tərəfəni praktik olaraq görmürdüm. Bütün ömür boyu eynək taxmışam və kontakt linzadan istifadə etmişəm. Eynəyin üstünlükləri oydu ki, yaxşı quruma olmurdu gözümdə, görürdüm. Sadəcə olaraq görməm sahəm çərçivə sərhədlənirdi, ətrafları görə bilmirdim. Və boyum o qədər də hündür olmadığı üçün məndən hündür istər pasiyentlərlə, istər cəmiyyətdə söhbət etdiyim zaman hər zaman onun əziyyətini çəkirdim. Eynək qalırdı burada və üst tərəfdən mən baxmağa məcbur olurdum və heç kimi görmürdüm. Onun üçün mən kontakt linzanı seçdim. Kontakt linza istifadə etdim uzun müddət. Kontakt linzada gözümə quruluq verməyə başladı artıq. Və bunun üçün də, amma heç bir zaman, hər zaman pasiyentlərdən də eşitdiyim, əgər eczimer lazer əməliyyatını məsləhət görürüksə, pasiyentlərdən hər zaman eşitdiyim odur ki, niyə göz həkimlərinin bir çoxu özü istifadə etmir, eynəkdən istifadə edirlər. Ancaq bu artıq stereotiplər pozulub. Ətrafımdakı bütün həmkarlarım demək olar ki, bildiklərim, həmkarlarım artıq eynəkdən yavaş-yavaş qurtulmağa başladılar. Çünki artıq eczimer çox praktik olaraq inkişaf etdi, aparaturalar çox müasirləşdi və artıq bunun qorxulmayacaq bir üsul olduğunu anlayırdım bir həkim olaraq. Sadəcə olaraq həkimlərdə bəzilərində həm görmələrində göz uyğun olmur lazik əməliyyatını, həm də ki, mənim kimi böyük ehtimal qorxanlar, cəsarətlənməyənlər vardı. Çox təşəkkür edirəm Gülşən həkimə məni cəsarətləndirdiyi üçün və mən onun bir neçə çox əməliyyatlarında iştirak etdim və artıq gördüm ki, qorxulacaq həqiqətən bir şey yoxdur. Özüm də eczimer lazik əməliyyatı keçirdim. Gülşən həkimin əllərinə sağlıq. Çox təşəkkür edirəm məni ömür boyu bu kompleksdən azad etdiyi üçün. Mən əməliyyat olduğumdan bu tərəfə gecə yatmıram artıq. Gözümü açıram, çünki ən çox böyük mənim qorxum qaranlıq fobim var idi. Çünki gözüm görmədiyinə görə qaranlıqda daha çox əziyyət çəkirdim. Və gecələr oyandığım zaman eynəyi axtarırdım yastığımın altında bir yerdə. Və bu eynəyi hər zaman gözüm kimi qorumuşam. Kimsə çıxardaram üstündə oturar deyə, əzilər deyə. Amma artıq bunu fəxirlə Gülşən həkimə təqdim edirəm və bunu sındırması üçün ona təqdim edirəm. Çünki məni bu cür böyük kompleksdən azad etdiyi üçün çox-çox təşəkkür edirəm. Buyurun Gülşən həkim, çox sağ olun. Rica edirəm. Demonstrativ bir şəkildə bundan qutulacaq. Sən də bayağı möhkəm eynək seçmişsin.